Sağ ol, gel bölmeye. Allah ne kadar baksan, ne dediler işte başlayın. Ne oldu? Gördüğünüz gibi ərazi ciddi polis nəzarəti altında saxlanılır və aksiya başlamasına hələ dəqiqələr qalıb, lakin 3 nəfər saxlanılıb. Onlar artık bir nəfər də saxlanıldı gördüyünüz kimi. Hatırladım ki, artık saxlananların sayı 4 nəfər oldu. Artıq saat 15:00-dır. Xarici mühacirlər bu günləri Bakının 28 may metro stansiyasının qarşısında Cəfər Cabbarlı heykəlinin qarşısına etiraz aksiyası təyin ediblər. Əlbəttə vətəndaş sağ ol. Bu ne daha? Ne polis adına ete layıktı, ne bu nedir? Cemaat koy bir daha sözün içinde. Daha koymuşsunuz miting miting başa düştüğü de. Meymunluğa koymuş sözü. Konstitüsyon 49. maddesi ne oldu? Ha? Hansın Konstitüsyon 49. maddesi? Hansın o cümle?
Ersin o bizde de konstitüsü yazı. Sergidim helalesini. Yavaş. Daha hazırda bir el ile parlır. Gördüğünüz gibi. Çok zor açılıyor. Arazide çekiliş yapılan cumartesinde de peşe faaliyetine maliyeti yitirebilirler gördüğünüz gibi. Böyle olmaz mı? Gelin, gelin. Çekil, çekil, çekil. Hatırladım ki bugün çetez aksiyasına gelen vətəndaşların öz problemlerini mətbuata bildirməsinə polislər imkan vermədilər və onları paspatıl xidmətinin maşınına mindirərək ərazidən uzaqlaşdırmışdılar. Bir daha hatırladıram ki, bugünkü aksiyanı xaricdə yaşayan hal-hazırda olunan aldığımız məlumata görə 12 nəfərə yaxın vətəndaş saxlanılmışdır. Bir daha hatırladıram ki, Cəfər Cəfarlı adına heykəlin və 28 may metro stansiyasının yaxınlığı polis əməkdaşları tərəfindən ciddi nəzarətə götürülüb və onlar əraziyə gələn etiraz aksiyasına qoşulmaq istəyən vətəndaşları saxlayaraq həbs eləyib əraziden uzaqlaşdırırlar. Hal-hazırda 28 molun qarşısından artıq vətəndaşları uzaqlaşdırırlar. Onlar vətəndaşların dayanmağına şərait yaratmırlar və onlar bildirirlər ki, vətəndaşlar dayana bilməz, ərazidə yalnız hərəkət etməlidir. Başlayırsan. Tez olun. İş var deyə. Niye göre gelmişsin? Niye göre gelmişim ben bu uşaqları? Gel çatı bura. Gel. Bu uşaqları verməyə İlham Əliyevə. Çünkü bu ölkəni idarə etməyə bacarmır. Siyasəti qara günlüdür. Bu uşaqlar nə iş, bu uşaqları biz saxlamaq üçün nə iş tapa bilərik? Nə bir köməklik tapa bilərik? Toxunma uşaqlara, toxunma. Adımız səhv. Səfəri var, səfəri var. Problemimiz var. Uşaqlar toxunmasın. Gördüyünüz kimi. Uşaqlar hal-hazırda anasından ayrıldı və ana patrula mindirdilər. Övladları ilə etiraza gələn və övladlarımı dövlətə təhvil verməyə gəlmişəm, saxlaya bilmirəm deyən ana övladları ilə birgə çəkil yol ver, çəkil yol ver.
gördüğünüz kimi ana ve evladlar da artık saxlanıldı ve onlar toz patrolla mindirilerek araziden uzaklaştırıldı. Bir daha hatırladım ki, gördüğünüz gibi artık 28 molun karşısından vatandaşları dayanmaya koymuyorlar. Onlar molun karşısında duran vatandaşları araziden uzaklaştırırlar. Gelme. Gəlin, daha bir nəfər saxlanıldı. Adını soyadı. Adını soyadı. Çək. Həmkarlardan aldığımız məlumata görə aksiyaya başlayan zamandan 23 nəfər saxlanılıb. Narazı vətəndaşlara görə vallahi dolanışıq pisdir də, vəziyyət pisdir. Çörək alıb yeməklə deyir ki, hamı istəyir ki, hər şey istəmirəm. Hamı istəyir ki, yaxşı dolanım da. Elə olur, yumurta tapmayanlar var, çörək tapırıq. Mən pensiyonerəm, oğlum gətirmir, ərim ölür. Hamı mənim kimi. Verilən pensiya sizi qane edirmi? Yox. Daha gedim, şəkərim var, başım. Gördüyünüz kimi, vətəndaş, ümumiyyətən etiraz aksiyasına gəlməyən vətəndaş da bildirir ki, sosial durumunda çətinlik var, aldığım pensiya məni qane etmir və digər sosial problemlər haqqında öz etirazını bildirdi. Bir daha xatırladıram ki, bugünkü aksiyanı xaricdə yaşayan bloggerlər təyin etmişdi. Onlar aksiyanı Cəfər Cabbarlı heykəlinin qarşısı 28 may metro stansiyasının yaxınlığına təyin etmişdilər və polis əməkdaşları hər tərəfdən ərazini qoruyur. Öz etirazlarını bildirmək istəyən vətəndaşlar isə saxlanılaraq ərazidən uzaqlaşdırılır. Hal-hazıra qədər 24-ə yaxın vətəndaş saxlanılıb. Əhməd Ova Sədlan, Noruz qızı. Müraciət etmişəm, ancaq təəssüflə qeyd edirəm ki, baxmırlar. Heç bir baxmırlar. Mən siz baş prokurorluqda da olmuşsunuz. Bəli, baş, sizlə bir yerdə oldum. Heç bir tədbir görmədilər. Yəni, cinayət, məhkəmə, əlimizdə məhkəmə qərarı var ki, cinayət işi açılsın. Ancaq təəssüflə qeyd edirəm. Daha bir nəfər saxlanıldı, gördüyünüz kimi. Əziz izləyicilər, saxlanılar barəsində hər hansısa bir məlumatımız yoxdur. Hansısa polis bölməsi, idarəsi və yaxud da ki, ərazidən uzaqlaşdırılaraq sərbəst buraxılması haqqında ilkin məlumatımız yoxdur.